Star Life'da bu həftə. Mən vermərəm axı. 65 minə qaytaracaqlar, nə hadi. N Brothers qrupu 12 il sonra. Bu həyat tərzini hər adam dözə bilmir. Onu deyim də. Qıraqdan baxana hər şey asan gəlir. Ay Allah, bu nə sualdır, mənim başım çıxmır. Mən həyatda pislik etmərəm. 100 manat pulun olmaz, maşımı satmışam, borclarımı bağlamışam. Borcum yoxdursa, day mənimlə iş qadını yap. Belə manimalidən gedirsə söhbə. Özləri bilsin, Allahları bilsin.